Qazaxıstanda Birləşdirilik 2024 hərbi təlimi davam edir. Bugün təlimlərin yüksək səviyyəli müşahidəçi günüdür. Azərbaycandan da nümayəndə heyəti təlimləri izləyirlər. İndi biz Aktau-ya bağlanırıq. Ətraflı məlumatı Mərkəzi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Rövşən İlyasov poligondan çatdıracaq. Rövşən, buyur, eşidirik səni. Bəli, artıq Oymaşa hərbi poligonundayıq və bir neçə dəqiqədən sonra burada Birləşdi 2024 hərbi təlimləri başlayacaq. Qeyd edim ki, təlimlər Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Özbəkistan və Tacikistanın hərbi qulluqçularının iştirakı ilə həyata keçirilir. Mən istərdim Birləşdi 2024 hərbi təlimləri üzrə Azərbaycan hərbi kontingentinin əməliyyat planlaşdırma məntəqəsinə daxil olum və sizə burada həyata keçirilən fəaliyyətlə bağlı ətraflı məlumat verim. Operatordan xahiş edəcəm, ardımızca gəlsin. Hər şey bu nöqtədən başlayır, bu məntəqədən başlayır və burada bütün icra olunacaq əməliyyatlar planlaşdırılır. Hazırda mənim yanımda Sahib Məmmədov, əməliyyat idarəsinin bölmə rəisi yanımdadır. Sahib bəy, xoş gördük. Zəhmət olmasa bizə fəaliyyətinizlə bağlı hərbi təlimlər çərçivəsində ətraflı məlumat verərdiniz. Xoş gördük. Hal-hazırda olduğumuz məntəqə Azərbaycan Birləşdik 2024 təlimi üzrə Azərbaycan hərbi kontingentinin əməliyyatların planlaşdırılması məntəqəsidir. Hal-hazırda biz yuxarı komandanlıqdan aldığımız tapşırıq üzrə əməliyyatın planlaşdırılmasını burada aparırıq. Burada xəritə üzərində iş aparılır. Ondan sonra müvafiq qaydada tabiçilikdə olan bölmələrə tapşırıqlar verir və həmən bölmələr təyin olunmuş vəzifə üzrə öz tapşırıqlarını yerinə yetirirlər. Burada koordinasiya necə keçirilir digər ölkələrin nümayəndələri ilə? Digər ölkələrin nümayəndələri ilə koordinasiya qarşılıqlı şəkildə ümumi dil olaraq rusca danışırıq. Koordinasiya bu şəkildə həyata keçirilir. Amma hər bir kontingentin özünün təlim üzrə xüsusi tapşırığı var. Hər kəs öz tapşırığını yerinə yetirir. Kəsişmə nöqtələrimiz olduğumuzda biz koordinasiyanı qarşılıqlı şəkildə həyata keçiririk. Təşəkkür edirik, uğurlar sizə fəaliyyətinizdə. Bəli, əziz izləyicilər, gördüyünüz kimi hər şey bu məntəqədən başlayır, hər şey burada planlanır. Bundan sonra isə hərbi qulluqçular artıq bütün planlanan əməliyyatların icrasına başlayırlar. Biz isə növbəti efirlərdə də sizə çalışacağıq, başqa məntəqələrdən də ətraflı məlumat verək fəaliyyətlə bağlı və qarşıda reportajımız olacaq söz verdiyimiz kimi. Hələlik isə bizdən bu qədər, buyurun, söz sizdədir. Təşəkkür edirik Rövşənə, Aktaudan bizə geniş məlumatları təqdim etdi.